Azərbaycanda əhalinin 7% 65 yaşdan yuxarıdır. Bizdə isə pensiya yaşı 65 yaşdır. Deməli, əhalinin cəmi 7% pensiya almaq şansını saxlayır. Pensiya almaq şansı var. Yəni, bu statistikadan ciddi nəticə çıxarmaq lazımdır. Yəni, bu da onu göstərir ki, orta ömür Azərbaycanda çox aşağıdır. Təkcə əhalinin bu gənc olması ilə əlaqədar deyil. Və deməli, pensiya yaşını aşağı salmaq lazımdır. Ki, insanlar sosial müdafiə fonduna vəsait ödəyirlər, amma sonra dünyalarını dəyişirlər, heç pensiya da ala bilmirlər. Heç olmasa, həmin o sosial müdafiə fonduna ödədikləri pullar onların varislərinə qaytarılsın. Mənim qanun layihəsi ilə bağlı deyəcəyim mühüm bir məsələ ondan ibarətdir ki, bir çox həmkarlarım bunu mütərəqqi layihə kimi qiymətləndirir. Yəni, mütərəqqiliyi də ondan əsaslandırırlar ki, tutaq ki, əvvəl yazılırdı 3-cü qrup əlil, indi yazılacaq sağlamlığın 31%-dən 60%-ə qədər itirilməsi. Bu, o zaman mütərəqqi ola bilərdi ki, tutaq ki, doğrudan da o əlillik sağlamlığın neçə faiz itirilməsindən sonra başlayırsa, faiz dərəcələrinə uyğun olaraq pensiya verilsin. Məsəl üçün deyirəm, indi 31%-dən belə çıxır ki, 60% 3-cü qrup əlillər qədər yəni pensiya alacaqlar. Yəni 31% deyini alacaq, 60% deyini alacaq. 61%-dən 80%-ə qədər 2-ci qrup əli sayılır, 81%-dən 100%-ə qədər də 1-ci qrup əli sayılır. Mən burada hörmətli Əli Məsimov da söylədi, 100% əslində sağlamlığın itirilməsi ölüm deməkdir.